vaxtınız xeyir olsun. ETV Xəbərin saat 15 buraxılışını təqdim edirik. Studiyada Aydan Şxəliyevadır. Əvvəlcə anonslara nəzər salaq. Rusiya sülh məramlı kontingentinin gözü qarşısında qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri ordumuzun mövqelərini atəşə tutdu. Bakıda İslamofobiya ilə mübarizəyə dair beynəlxalq konferans keçirilir. İrəvan qəzasında 42, İçməzin qəzasında 33, Zəngəzur qəzasında 35 məscid olub ki, onlardan hazırda heç biri yoxdur. Tədbirdəki müzakirələrlə bağlı ən son məlumatlar İTV Xəbərdə. Rusiyanın Su-27 qırıcısı Amerika Birləşmiş Ştatlarına məxsus MQ-9 kəşfiyyat pilotsuz uçuş aparatı ilə toqquşdu. İki ölkə arasındakı PUA gərginliyi nəvəd edir. Zəlzələdən sonra daşqınlar. Təbiət Şanlıurfa və Adıyamanı sınağa çəkir. İndi isə ətraflı Azərbaycan mədəniyyətinin inkişafında uzunmüddətli səmərəli fəaliyyətinə görə Anar Rəsulzadə birinci dərəcəli əmək ordeni ilə təltif edilib. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Martın 15-i saat 00:10-dan 2:30-adək Azərbaycan ordusunun mövqeləri atəşə tutulub. Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkeçər rayonunun Əzizli və Qarayman istiqamətlərindəki mövqelərindən, ordumuzun Kəlbəcər rayonunun Yuxarı Ayrım və Daşkəsən rayonunun Astaf yaşayış məntəqələri istiqamətlərindəki mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Bundan başqa Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri ordumuzun Xocalı və Xocavənd rayonları istiqamətlərindəki mövqelərini də fasilələrlə atəşə tutublar. Bölmələrimiz adekvat cavab tədbirləri görüb. Xəbər verdiyimiz kimi Bakıda İslamofobiya, irqçiliyin və ayrı seçkiliyin spesifik forması kimi yeni qlobal və transmilli çağırışlar mövzusunda beynəlxalq konferans öz işinə başlayıb. Əsasən dinlərarası ayrı seçkili kimi, həm də elə adından göründüyü kimi İslamofobiya, müsəlmanlara qarşı nifrət kimi məsələlər müzakirə edilir. Konferansı izləyənlər arasında əməkdaşımız Fidan Şakir qızı da var. Ən son məlumatları elə ondan alacağıq. Hər vaxtınız xeyir olsun Fidan. Buyurun, söz sizdədir. Salam Aydan. Panel iclasları müzakirələr davam edir. Elə hazırda gördüyünüz kimi Fransada İslamofobiya adlı panel müzakirələri keçirilir. Onu da qeyd edim ki, konferans məşhur Əl-Cəzirə telekanalında canlı yayımlanır. Lakin mən bu dəfə konferansa başqa bir aspektdən yanaşmaq istəyirəm. Hər bir Azərbaycanlı İslamofobiya dedikdə onun ilk ağına gələn ermənilərin Qarabağda törətdikləri vandalizm aktlarıdır, məscidlərimizi dağıtmasıdır. Elə buna görə də konferans çərçivəsində çıxış edən Azərbaycanı təmsil edən iştirakçılar öz çıxışları zamanı buna diqqət çəkdilər. Yəni, söhbət təkcə Qarabağda dağılan məscidlərdən də getmir. Bilirik ki, Ermənistan, müasir Ermənistan Respublikası tarixi Azərbaycan torpaqlarında, Qərbi Azərbaycan torpaqlarında qurulub. Mən bir statistikaya diqqət çəkmək istəyirəm. 1912-ci ilə qədər İrəvan qəzasında 42, İçməzin qəzasında 33, Zəngəzur qəzasında isə 35 məscid olub ki, hazırda onlardan heç biri yoxdur. Çünki ermənilər tərəfindən yerlə yeksan edilib. Ermənistanda hazırda bir məscid var ki, o da Göy məsciddir. Onu da farslaşdıraraq adını dəyişdirib Hüseyniyə məscidi eləyiblər. Yəni, onun da Azərbaycan məscidi olduğu, Azərbaycanlara aid olduğunu tanırlar. O ki, qaldı Qarabağa, yenidən Qarabağda dağılan məscidlərə qayıtsaq, bilirik ki, Qarabağda onlarla məscid vandalcasına məhv edilib, yerlə yeksan edilib. Təkcə Ağdam məscidinə baxsaq, biz ermənilərin İslam dünyasına, müsəlman aləminə olan hörmətini, münasibətini görərik. Zəngilanda xatırlayırsınızsa, məsciddə donuzlar saxlanılırdı. Elə çıxış edən Azərbaycanı təmsil edən nümayəndələr də bu məqamlara xüsusi diqqət çəkdilər. Qeyd edim ki, Rusiya müsəlmanlarının ruhani idarəsinin sədr müavini Dəmir Muhyeddinov da bu barədə jurnalistlərə açıqlama verib. Sizin də elə həmin müsahibəni dinləyə bilərsiniz. Qarabağda baş verənlər, xüsusilə də dini abidələrə, dəyərlərə qarşı hərəkətlər məni şoka salmaya bilməzdi. Çünki inanclı insan üçün Quran və məscid müqəddəsdir. Hər zaman üst tutduğunuz ziyarətgahınızın bir anda gəlib dağıdıldığını, ondan daş üstə daş belə qalmadığını görürsünüz. Həmçinin görürsünüz ki, qonşularınız sizin abidələrinizə necə hörmətsiz yanaşırlar. Təbii ki, bu ruhu ağrıdır.
Donbasda döyüşlər davam edir. Artıq bir neçə ayda əsas diqqət ağır döyüşlərin getdiyi Baxmuta yönəlib. Baxmut Rusiya-Ukrayna müharibəsində ən qanlı və ən uzun müddətli döyüş hesab olunur. Ukrayna silahlı qüvvələri Baxmutun şimalında müəyyən qədər irəliyib. Şəhər uğrunda qanlı döyüşlər isə davam edir. Bunu Ukrayna Müdafiə Nazirinin mavini Anna Malyar deyib. Baxmutla yanaşı Kremennaya, Kupyansk və Avdiyevkada döyüşlər davam edir. Sözsüz ki, episenter Baxmutdur. Ukrayna silahlı qüvvələrinin baş qərargahının məlumatına görə son bir gündə Rusiyanın 90-dan çox hücumunun qarşısı alınıb. Baxmutu müdafiə edən Ukrayna piyada qoşunlarına havadan da dəstək verilir. Rusiya raketlərinə tuş gəlməmək üçün helikopterlər alçaqdan uçaraq zərbələr endirir. Döyüş tapşırığı yerinə yetirdikdən sonra pilotlar yalançı raketləri işə salırlar. Bugünkü vəzifəmiz dünən və ya hər gün gördüyümüz işlərdən fərqlənmir. Düşmənin canlı qüvvəsi və texnikası müəyyən yerə toplaşması barədə məlumat alırıq. Bizə koordinatlar verildi, marşrutu planlaşdırdıq. İki helikopterlə tapşırığı yerinə yetirdik və hədəfi çox dəqiq vurduq. Bu arada Rusiya silahlı qüvvələrinin hərbiçiləri qrad reaktiv yaylım atəşi sistemindən və özü yeriyən haubitsalardan Ukrayna mövqelərinə zərbələr indirib. Kadrlardan da göründüyü kimi hərbi texnikadan atılan atəş və onun marşrutunu izləmək olur. Öz növbəsində Rusiya Müdafiə Naziri Sergey Şoygu taktiki raket silahları korporasiyasına səfəri zamanı yüksək dəqiqlikli silahların istehsalının həcmini 2 dəfə artırmaq barədə göstəriş verib. Rusiyanın Su-27 qırıcısı Qara dəniz üzərində Amerika Birləşmiş Ştatlarına məxsus MQ-9 kəşfiyyat pilotsuz uçuş aparatı ilə toqquşub. Bu barədə Amerika Birləşmiş Ştatları ordusu məlumat yayıb. Baş verən insident Vaşinqtonla Moskva arasında olan münasibətlərin daha da gərginləşməsinə səbəb olub. Rusiya, Amerika Birləşmiş Ştatları arasında gərginliyi artıran növbəti insident. Bu dəfə Qara dəniz səmasında Amerika Birləşmiş Ştatları pilotsuz uçuş aparatı Rusiyaya məxsus qırıcı ilə toqquşub. Belə ki, Rusiyanın 2 Su-27 qırıcısı beynəlxalq hava məkanında gündəlik missiyasında olan Birləşmiş Ştatlara məxsus dronun qarşısını kəsməyə çalışıb. Ağev insidenti təhlükəli adlandırıb. Moskva isə bunu təxribat kimi qiymətləndirib. Biz qırıcının pilotsuz uçuş aparatının qarşısında yanacaq boşaltdığını və sonra ona yaxınlaşaraq aparatın pərvanəsini zədələdiyini gördük. Bu zədələrlə biz onu batırmağa məcbur olduq. Rusiyanın Amerika Birləşmiş Ştatlarındakı səfiri Anatoli Antonov Rusiyalı pilotların hərəkətlərinə haqq qazandırıb. Bu pilotsuz uçuş aparatı 1700 kilogram partlayıcı, həmçinin bir neçə bomba daşıma gücünə malikdir. Belə bir Rus pilotsuz uçuş aparatı, məsələn, San Francisco və ya New York'a çox yaxın uçsa, Amerika Birləşmiş Ştatlarının nə edəcəyini görəcəksiniz. ABŞ-nin reaksiyası necə olacaq? Mənim üçün bu aydındır. Öz növbəsində Rusiya Müdafiə Nazirliyi qırıcılarının müdaxiləsi faktını təksib edərək pilotsuz uçuş aparatının manevr nəticəsində qəzaya uğradığına əmin olduğunu açıqlayıb. Rusiya təyyarələri tərəfindən Qara dəniz üzərində Amerika Birləşmiş Ştatlarına məxsus təyyarələrin qarşısının kəsilməsi qeyri-adi hal deyil. Pentagon baş vermiş son insidenti daha ciddi hesab edir və xəbərdarlıq edir ki, belə hərəkətlər səhv hesablamalara və ərazidə eskalasiyaya səbəb ola bilər. Raya Ramazanova, Ayşən Hüseynova, İTV Xəbər.
Rusiya, Çin və İran bugündən birgə hərbi təlimlərə başlayıb. Bu barədə Çin Müdafiə Nazirliyi açıqlama verib. Manevrlər Oman körfəzində keçirilir. Çin tərəfindən təlimlərdə Nanyin raket esminəsi iştirak edəcək. Rusiya və İran isə manevrlərlə bağlı əlavə məlumat verməyib. Təlimlər martın 19-una dək davam edəcək. Suriya prezidenti Bəşər Əsəd Moskvada işgüzar səfərdədir. Səfər Suriya müharibəsinin başlamasının 12-ci il dönümündə reallaşır. Bəşər Əsədin Rusiyalı həmkarı Vladimir Putinlə görüşündə də məhz Suriya münaqişəsi ətrafında fikir mübadiləsi aparılacaq. Tərəflər həmçinin münasibətlərin inkişafı məsələlərini müzakirə edəcəklər. Zəlzələ bölgəsi olan Şanlıurfa və Adıyamanda daşqınlar baş verib. Nəticədə 5 nəfər həyatını itirib və azı 3 nəfər itkin düşüb. Axtarış xilas etmə işlərinə 163 nəfər cəlb olunub. Təbii fəlakətə səbəb güclü yağış olub. Hadisə müxtəlif fəsadlara yol açıb. Küçələri və evləri su basıb, nəqliyyat vasitələrinə ziyan dəyib. Sıradakı xəbərləri isə şərhsiz təqdim edirik. Bu saatlik bu kadar. Sağ olun, salamat kalın.